Hər vaxtınız xeyir, Real İntervyudasız. Ötən gün Azərbaycan Prezidenti İlham Əliyev Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncamdan irəli gələn bir sıra məsələləri millət vəkili, Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva ilə birlikdə müzakirə edəcəyik. Xoş gördük Qənirə xanım. Salamlar, sizi xoş gördüm. Qənirə xanım, ötən ilə qədər bu tarixi Şuşanın işğal günü kimi qeyd edirdik, amma bu il isə biz burada sizinlə indi Şuşanın mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı müzakirə edəcəyik. Bununla bağlı fikirlərinizi almaq istəyirdim. Bilirsiniz, mayın 8-i düz 28 il yarımdır. Yəni, düz 28 il bizim üçün mayın 8-i həyatımızdakı ən ağır hadisənin belə deyək, gün idi. Yəni, 1992-ci il mayın 8-i, mən düşünürəm ki, hər bir Azərbaycanlının həyatındakı, hamımızın həyatımızdakı ən ağır gün idi. Biz bu mayın 8-ində artıq Şuşamızın Cənab Prezidentin sərəncamı ilə mədəniyyət paytaxtımız elan olunmasından danışırıq. Şuşada bugün görülən quruculuq işlərindən, abadlıq işlərindən danışırıq. Da bu o qədər böyük bir hadisədir ki, mən düşünürəm bu dünyanın hər yerində yaşayan azərbaycanlılar üçün belə deyək, bu günü görmək, bu günü yaşamaq, torpaqlarımızın işğaldan azad olunmasını görmək, o prosesdə böyük və ya kiçik rol olmasından asılı olmayaraq iştirakçı olmaq və bugün işğaldan azad olunmuş torpaqlarımızın quruculuq, abadlıq prosesində onu müşahidə etmək, o prosesdə iştirak etmək bu hər bir azərbaycanlının həyatında ən böyük hadisədir. Və biz Cənab Prezidentə çox təşəkkür edirik. Cənab Prezidentin ötən günü, məhz ötən günü bu sərəncamı imzalaması da bu təsadüfü deyil. Cənab Prezident məhz mayın 7-sində, mayın 8-dən bir gün əvvəl bu sərəncamı imzaladı və necə ki, Cənab Prezident deyirdi, Qarabağ Azərbaycandır Nida, Şuşa Azərbaycandır Nida, Cənab Prezident Şuşamızı Azərbaycanımızın mədəniyyət paytaxtı elan edilməsi ilə o sərəncamı imzalayaraq bir daha bu mesajı verdi. Şuşa Azərbaycandır Nida. Şuşa Azərbaycan xalqının mədəniyyət beşiyi olub və bundan sonra da Azərbaycan xalqının, Azərbaycan dövlətinin mədəniyyət beşiyi olaraq keçmiş, o deyir, keçmiş o dünyaya səs salan ününü, şöhrətini daha da yüksək şəkildə Azərbaycan xalqının mədəniyyət paytaxtı olaraq, mədəniyyət beşiyi olaraq bütün dünyaya duyurmaqda davam edəcək. Yəni, Cənab Prezidentin bu mesajı dosta, düşmana bir mesajdır, amma düşmana çox ağır bir mesajdır ki, o düşman ki, gəlib torpaqlarımızda min oyundan çıxırdı Şuşada, onlara ən ağır bir zərbəni, torpaqlarımızı işğaldan azad edən də o Şuşa əməliyyatı ilə o ağır cavab verilmişdi. Ötən gün Cənab Prezident o sərəncamla bir daha o cavabı verdi. Ötən gün Fərhad müəllimlə bir söhbət edəndə də Fərhad Bədəlbəyli dedi ki, Cənab Prezident mənə ən yüksək orden medal təltifində. Mən dedim ki, Cənab Prezident, siz onlar şuşalıdırlar. Mən istəyirəm sizdən bir şeyi soruşmaq. Çünki bu mənim ən böyük istəyimdir. Mən Şuşanı görə biləcəm. Mən Şuşaya dönə biləcəm, Şuşanı görə biləcəm, deyir Cənab Prezident mənə belə baxaraq elə qətiyyətlə dedi ki, sən onu görəcəksən, biz Şuşaya dönəcəyik, biz Şuşanı işğaldan azad edəcəyik, sən də onu görəcəksən, dönəcəksən də. Mən deyir, o gün belə %100 içimdə bir inam, mən görəcəm o günü. Və Cənab Prezidentin bax, xalqımıza verdiyi bu inam ki, biz mütləq torpaqlarımızı işğaldan azad edəcəyik, biz mütləq torpaqlarımıza dönəcəyik, qrup yaradacaq. O inam, o əzmlə də necə ki, o zəfər, o qalibiyyət qazandı, bugün də ən yüksək səviyyədə o quruculuq, abadlıq işləri gedir. Dünya ölkələri əslində hamısı çox yaxşı bilirdi.
o torpaqlarımız işğal altında olan Azərbaycan torpaqları da Azərbaycanın ərazi bütövlüyünü tanıyırdı, bir mənalı olarak tanıyırdılar. Torpaqlarımızın işğaldan azad etdikdən sonra Azərbaycan dövləti və xalqı o ölkələrin şirkətlərinin, qurumlarının gəlib biz də bu prosesdə fəal iştirak etmək istəyirik deməsi onların Azərbaycanın ərazi bütövlüyünü bir daha, bəli, biz bu torpaqların bundan sonra heç bir zaman işğal olunmayacağını, Azərbaycanın tərkib hissəsində yüksək səviyyədə inkişaf edəcəyinə inanırıq. Çünki pul qoyurlar ora. Çünki onlar torpaqlarımızı işğaldan azad etmədə Azərbaycan dövlətinin gücünü gördülər. Və gördülər ki, cənab prezident bunu hər zaman vurğuluyor ki, dəmir yumruq yerindədir. Bütün o xarici dövlətlər də bilirlər ki, doğrudan da Azərbaycan dövlətinin, onun rəhbərinin dediyini həyata keçirmək gücü var, qüdrəti var, əzmi var, iradəsi var. Ona görə biz bugünlər, məsələn, çox sürətlə gedir, bilirsiniz ki, çox hörmətli Mehriban xanımın, ölkəmizin birinci vitse-prezidenti, dəyərli Mehriban xanım Əliyevanın rəhbərliyi altında, bütün onun nəzarəti altında bu işlər görülür. Bu günləri Vaqifin, böyük şairimiz Molla Pənah Vaqifin abidəsində çox yüksək səviyyədə quruculuq, bərpa işləri gedir. Çünki işğalçı Ermənistan elə bir barbarlığı həyata keçirib ki, o qədər böyük zərər vurub ki, tarix mədəniyyət abidələrimizə, memarlıq abidələrimizə, Şuşamıza onların vurduğu zərərin təbii ki, dövlətimiz, cənab prezident də bunu vurğuluyor ki, biz onlara qarşı çox ciddi təzminat davaları gedəcək. Yəni, Azərbaycan xalqı bu təzminat davalarını ən yüksək şəkildə dövlətimiz bunların arxasında olacaq. Amma o onların vurduğu o zərərin ki, o abidələrimizə yer üzündən Azərbaycan xalqının o mədəniyyətini silmək Şuşadan, Azərbaycan tarixini silmək, Azərbaycan mədəniyyətini silmək və orada Azərbaycan xalqına məxsus xristiyanlıq dövrü abidələrinə yalandan erməni xaçqarlarını yapışdıraraq, orada burada hansısa süni əlavələri edərək, orada bir erməni tarixi saxta yaratmağa çalışmaq. Bu, o qədər böyük barbarlıq həyata keçiriblər, o qədər böyük vandalizm həyata keçiriblər. İndi onların o barbarlığını ortadan qaldırmaq, orada yenidən gözəl bir mədəniyyət paytaxtı şəhərini yaratmaq bu asan deyil. Bu quruculuq, abadlıq işləri ona görə çox diqqətlə, həssaslıqla həyata keçirilir. Amma cənab prezident də vurğuladı, çox yaxın zamanlarda Vaqif poeziya günləri təkrar keçiriləcək və Molla Pənah Vaqifin bütün abidəsi, o işlər hamısı ən yüksək səviyyədə davam edir. Eyni zamanda bir çox tarix mədəniyyat abidələrində də bugün restorasiya işləri həyata keçirilir və siz bilirsiniz ki, cənab prezidentin işğaldan azad olunmuş torpaqlarımıza ilk xüsusi nümayəndəsini də məhz Şuşaya təqdim etdi və bu sərəncamda da elə xüsusi vurğulanır ki, Şuşanın bizim mədəniyyətimizdə, tariximizdə özəl xüsusi bir yeri olan bir şəhərimizdir, mədəniyyət beşiğimizdir və bundan sonra da Şuşanın Azərbaycan mədəniyyətinin paytaxtı kimi bütün dünyaya səs salacaq və bu işlər də çox yaxın zamanlarda ən yüksək səviyyədə həyata keçirilib sonlandırılacaq. Bir çox o ermənilərin arxasında olan havadarları, dəstəkçiləri yenə gündəmdədilər, hər şeyə əl atırlar. Belə deyək, dövlətimiz əleyhinə bir fikir formalaşdırmaq üçün müxtəlif ölkələrdə, müxtəlif bölgələrdə və algı yaratmaq Azərbaycan dövləti əleyhinə. Necə ki, 44 günlük vətən müharibəsində o bir yumruq kimi birləşdik Ali Başkomandanımızın ətrafında. Bugün də cənab prezidentimizin, Ali Başkomandanımızın ətrafında bir yumruq kimi harada doğulub, harada yaşamasından asılı olmayaraq bütün azərbaycanlılar birləşməliyik. Erməni yalanlarına, dünyadakı bu yalanları, iftiraları getdikcə daha da artırırlar. Ona qarşı ciddi mübarizədə
dövlətimizin haqlarını qorumada çox yüksək səviyyədə bu mübarizəmizi birlik bərabərliyi içərisində davam etdirməliyik. İmkan verməməliyik ki, o ermənilərin havadarları olan güclər başqa amma mövzularla, mənalarla Azərbaycan xalqı içərisində hansısa ayrılıqlar və s. yarada bilməsin. Çünki onlara çox böyük sillə olub ki, necə Azərbaycan xalqı öz rəhbərinin, öz liderinin ətrafında yumruq kimi birləşdi və belə bir əzmlə, güclə o təzyiqlər vardı, o təzyiqlərin qarşısında dimdik dayandılar və Azərbaycanın lideri də xalqına arxalanaraq dedi ki, biz nə təzyiq olursa olsun geri çəkilməyəcəyik. Haqlı mübarizəmizdə, ədalətli mübarizəmizdə torpaqlarımızı işğaldan azad edəcək və bunu etdi. Bunu sadəcə işğalçı Ermənistan yox, onun arxasındakı havadarları da indiyə qədər həzm edə bilmir. Buna görə xalqımız, hamımız çox diqqətli olmalıyıq. Qənərə xanım, siz az öncə Vaqif Poeziya günlərinin keçirilməsinə bağlı məlumat verdiniz. İstəyərdim ki, bu Xarı Bülbül Festivalı ilə də bağlı məlumat verəsiniz. Bu beynəlxalq ictimaiyyətə hansı mesajı verir bu festivalın keçirilməsi? Birincisi, bundan başlayaq ki, bilirsiniz ki, Xarı Bülbül Festivalı məhz Heydər Əliyev fondunun təşkilatçılığı ilə həyata keçirilir və bütün insanlarımız bilir ki, Heydər Əliyev fondunun belə deyək, təşkilatçılığı ilə keçirilən layihələr hər zaman dövlətimizi, xalqımızı, mədəniyyətimizi ən yüksək səviyyədə təqdim edən, təbliğ edən layihələrdir. Bu layihə də çox maraqlı bir Xarı Bülbül Festivalı olacaq. Bütün dünya əslində Azərbaycan xalqını, Azərbaycan mədəniyyətinin böyüklüyünü, genişliyini görə biləcək. Burada müxtəlif Azərbaycanda yaşayan xalqların, biz birlikdə, necə ki biz Azərbaycanlıyıq, biz fəxr edirik ki, milli liderimizin dediyi kimi, biz Azərbaycanlıyıq düşüncəsi ilə birlik bərabərliyi içində, sevgi içində yaşayırıq. Birlikdə sevinirik, birlikdə üzülürük, birlikdə torpağımız uğrunda mübarizə apardıq, zəfəri birlikdə qazandıq və bütün Azərbaycanda yaşayan, bütün xalqlarımızın folkloru ilə, onların belə deyək, mədəniyyətinin təmsil olunacağı ki, bax, Azərbaycan dövləti budur, Azərbaycan xalqı budur. Biz hər zaman dinindən, etnik kimliyindən asılı olmayaraq hər bir vətəndaşımıza, hər bir Azərbaycanlıya, onun mədəniyyətinə, onun inancına necə sayğı ilə yanaşmışıq və bu xalqımızın ruhunda var, bu dövlətimizin siyasətində var və bu elə özü də erməni yalanlarına qarşı ən böyük cavab olacaq. Mən ötən gün Reza Diqqəti, ünlü fotoqraf, bilirsiniz, o dünyaya gerçəkləri çatdırır, onunla söhbət edirdik. Deyir ki, mən Kəlbəcərdə deyir, olanda kilsənin deyir, şəklini çəkirdim, görürəm, belə, daşdan belə qəribə bir qapıdır. O dəqiqə bilinir ki, bu qapı bu kilisəyə, bu yanaşmalar, bu əlavələr, qondarmadır, süyidir. Bəli, sonra deyir, mən deyir, qaydandan sonra deyir, elə bir söhbətdə deyir, dedim Kəlbəcərə getmişdim filan yerə, deyir, bir ziyalı oradan dedi ki, mən o kətdənəm deyir, dedi, necə gördüm və s. Deyirəm ki, sən o kilsəni xatırlayırsan, deyir, hə, biz uşaqlığımızda, bizim kəndimizdə bütün günü gəlirdik, gedirdik, eləyirdik. Mən deyir, şəkli belə çıxardanda, o deyir, o dəqiqə deyir, dedi ki, bu kilsəni niyə belə eləyiblər? Axı, bu kilsənin girişi və s. də bu belə deyildi bizim uşaqlığımız. Yəni, görün, nə göz görəcək qədər, nə qədər ciddi saxtakarlıqlara gediblər. İndi bunların nə narahatıdır? Azərbaycan bütün dünya mədəniyyət paytaxtı kimi, mədəniyyət ümumiyyətlə beşiyi kimi o bölgələrimiz, dünyadan insanlar gələcək, turistlər gələcək, gəldikləri zaman həqiqəti yerində görəcəklər axı. Bir ermənilərin vandallıqlarını görəcəklər ki, bunlar nə qədər böyük vandalizmlə məşğul olub Ermənistan, bunlar nə qədər dəhşətli cinayətlər edib ki, mədəniyyət abidələrinə, tarix abidələrə qarşı nələr həyata keçiriblər. Eyni zamanda bunların yalanları ortaya çıxacaq ki,
Əslində bu kilsələrin ermənilərə adiyyatı yoxdur. Bunlar Azərbaycan xalqının Alban dövrünə, Alban mədəniyyətinə aid olan abidələridir və ermənilər bunu da saxtalaşdırır və dünyaya da bu saxtakarlığı təqdim edirlər. Şuşa Şərqin Konservatoriyası adlandırılıb. Məsələn, teatr tarixinə baxırsınız, deyirlər ki, məsələn, teatrla bağlı xarici müxtəlif mənbələri oxuyanda deyirlər ki, ilk 1845-ci ildə Zaqafqaziyada Tiflisdə olub. Amma 1848-ci ildə Şuşada tamaşalar oynanılırdı. 1870-ci ildə Şuşada Azərbaycan dilində tamaşalar səhnələşdirilirdi və kimlər oynuyordu bilirsiniz aktyorlar? Firdun bəy Köçərli, Əbdürrəhim bəy Haqverdiyev, Cabbar Qaryağdıoğlu. Məsələn 1898-ci ildə Əbdürrəhim bəy Haqverdiyev böyük Füzulinin Leyli Məcnun möhtəşəm əsərində Məcnunun Leylinin məzarı üzərində onu səhnələşdirmişdi və Cabbar Qaryağdıoğlu, düşünün, söhbət 1898-ci ildən gedir, teatrdan gedir, tamaşadan gedir, yəni Şuşanın mədəniyyət beşiyi olmasını göstərmək istəyirəm və ya Şuşada o rəsim qaleriyaları indi bərpa olunur, Şuşada o kitabxanalar, o Şuşada o mədəniyyət ocaqları. Bunlar, məsələn, 549 memarlıq abidəsi olan, məsələn, ev var idi. Onun 70-i böyük şəxsiyyətlərə aid ev idi. Memarlıq əsərləri var idi, 200-ə yaxın tarixi əsərlər, sayı nə qədər. Bunlar nə idi? Natavanın, Xurşudbanu Natavanın evi darmadağın edildi. Səməd bəy Mehmandarovun evi darmadağın edildi, Bülübülün evi, Üzeyir bəy Hacıbəylinin evi, Mir Möhsün Nəvvabın evi. Məhv eləyir, bütün o abidələri məhv eləmək, o tarixi abidələri yerlə yeksan eləmək, onlar nə? Onlar çünki bütün istəyirdilər Şuşa Qarabağın mərkəzidir. Şuşada bu qədər tarixi mədəniyyət Azərbaycan xalqına məxsus abidə elə bunun kimliyini müəyyənləşdirir də. Bu şəhərin, bu bölgənin kimliyini. Ona görə o qədər zərər vurublar ki, amma bu vurduqları, bu zərərin hesabını verməkdə bundan sonra da davam edəcəklər və bütün dünyaya Azərbaycan xalqı, o millətin, o dövlətin iç üzünü daha geniş göstərməklə yanaşıb, təbii ki, o quruculuq bərpa işləri də gedəcək və artıq böyük tədbirlər, böyük festivallar artıq Şuşada başlayacaq və Şuşa doğrudan, indi bilirsiniz ki, Qarabağ, məsələn, oteli də, onun da restorasiyası başlanılır ki, gələn qonaqlar artıq xaricdən, ölkə daxilindən gələn qonaqlar üçün bütün infrastruktur da yaradılır. Yəni, mədəniyyət beşiyi olan bir şəhəri onlar belə bir vəziyyətə qoyublar. Amma Azərbaycan, cənab prezident dedi, vurğuladığı kimi dövlətimiz, xalqımız birlik bərabərliyi içində çox az qalıb Şuşa yenə bütün dünyaya ən gözəl mədəniyyət beşiklərindən biri kimi, ən gözəl mədəniyyət və bu regionda da elə ən gözəl mədəniyyət beşiyi kimi çox az qalıb öz səsini, ününü yenə çatdıracaq. Necə o güllələnmiş abidələrimiz, böyük Üzeyir bəyin, Natavanın, Bülbülün, necə ki o abidələr yerinə qayıtdı. İnşallah bütün Azərbaycan mədəniyyəti ilə bağlı bütün sahələrdə əvvəlkindən də daha böyük şöhrət olacaq, mütləq olacaq və orada o işlər görüləcək və ermənilər də artıq, belə deyək ki, gərəkən mesajı cənab prezidentin bu sərəncamı ilə də aldılar. Əlini uzadanın əli dibindən kəsiləcək. Artıq Azərbaycan dövləti və xalqı heç zaman imkan verməyəcək ki, bizim torpaqlarımızda təkrar belə bir vandalizmi onlar törədə bilsin. Təşəkkür edirəm Qənirə xanım, minnətdaram ki, suallarımızı cavablandırdınız. Çox sağ olun, mən çox təşəkkür edirəm. Biz Azərbaycan prezidentinin Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi və digər məsələlərlə bağlı mövzunu müzakirə etdiyi sualları isə təbii ki, Millət Vəkili Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayevaya ünvanladıq. Sağ olun.